Baba, bu möhtəşəm aparatı istifadə et 3 dəqiqə. Təzyiqin olacaq 120-nin 80-də. Dostlar, bu aparatın adı İşokan aparatıdır. Aparat bir çox xəstəliklərin kompleks müalicəsində istifadə olunur. Bunun nəticəsində F həkimi adlandırılır. Ürək damar xəstəliklərindən, diz oynaq əzələ ağrılarından, halsızlıq, baş ağrıları, miqren, keçəlləşmə problemindən əziyyət çəkirsinizsə, bu möhtəşəm aparatı əldə edə bilərsiniz. Aparat həm akupunkturada, həm vibromasajör aparatdır, həm də vibrasiya nəticəsində qan dövranını sürətləndirir. Həmçinin də infraqırmızı şüalar nəticəsində daxili orqanlarda olan problemlərin aradan qaldırılmasına müsbət təsir göstərir. Yalnız bizdədir. Əldə etmək istəyənlər səhifənin bio hissəsində nömrəmiz qeyd olunub. Nömrə ilə əlaqə saxlayaraq bu möhtəşəm aparatı bizdən əldə edə bilərsiniz. Nəzərinizə çatdırmaq istəyirəm ki, bu onun köhnə versiyasıdır, yeniləri bundan da gözəldir. Aparatın 4-5 dənə əsas modu var. 1, 2, 3, 4, 5. Birinci mod elektrik verir. İkinci mod boyun arxası duzlaşma üçündür, vibromasaj. Biriniz əlinizi gətirin, yoxlayaq. Gətirin Rasim bəy. Danışırsan ki, bir dənə video çəkək. Gəl.